Salam hörmətli izləyicilər. Bugün sizə Qəbələdə magistral yolun kənarında Qəbələdə Zarağan qəsəbəsində magistral yolun kənarında Həyət evi və qarşısında obyekt təklif eləyəcəm. Kabalak restoranın yanındadır həmin bu həyət. Burada qarşısında yol kənarında 240 kvadrat obyekt yeri var. Obyektin demək 3 faza elektrik xətti və belə tikilisi var. Burada əlavə tikili üçün yer saxlanılıbdır. Bu obyektin giriş üçün ayrı qapı və həyətin evin girişi üçün ayrı darvaza yeri saxlanılıb. Bu həyətin qapısıdır, darvaza. Evin həyəti 10 sotdur, qurçalı sahədir, həyətində sanuzeli var. Evin sahəsi 140 kvadrat metrdir. 2 qat daşla işlənib, yeni tikilidir, 2020-ci ildə hazır olubdur. Layihəsi təsdiqlənib. Ev qupçalı satılır. Yəni, göstərdiyim obyekt həyətin bir hissəsidir. Köməkçilik kimi qeydiyyatdan keçirilir.